Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliliyinin elektron hökumətinin inkişafı mərkəzinin təşkilatçılığı ilə rəqəmsal formatda keçirilən rəqəmsal idarəetmədə süni intellekt mövzusunda beynəlxalq konfransə yekun vurulub. Beynəlxalq konfrans dünya şöhrətli alim Lütfizadənin əziz xatirəsinə salınıb. 3 gün davam edən və 20 ölkədən 58 spikerin qatıldığı konfrans Paşa Holding, Azərbaycan Beynəlxalq Bankı, Bestcom və BP şirkətinin maliyyə dəstəyi ilə həyata keçirilib. Konfransın sonuncu günündə Fortress şirkətinin təsisçisi və icraçı direktoru, yeni nəsil texnologiyalar üzrə dünyaca məşhur futuris Yan Xan süni intellektin gələcəyi və insan həyatını necə dəyişəcəyi mövzusunda danışdı. Rəqəmsal idarəetmədə süni intellekt beynəlxalq konfransı çərçivəsində təşkil olunan data yarışmasına da yekun vuruldu. Data yarışmasının məqsədi bu sahədə Azərbaycanda olan mütəxəssisləri kədilməsi, onlarla gələcəkdə əməkdaşlığın qurulması və yeni layihələrin həyata keçirilməsidir. Azərbaycan da 2 dəfə Kaggle platforması üzərindən təşkil olunan yarışmaya 185 komanda qatılıb. Yarışmanın baş tutacağı Kaggle platforması data elmi və maşın öyrənməsi sahəsindəki həvəskar və peşəkarların onlayn cəmiyyətidir. Rəqəmsal İdarəetmədə Süni İntellekt Beynəlxalq Konfransının əsas məqsədi rəqəmsal idarəetmədə Azərbaycan da süni intellekt əsaslı texnologiyaların tətbiqinin sürətləndirilməsi, dünya ölkələri təcrübələri ilə tanışlıq, bu istiqamətdə yeni çağırışlar və gələcəyə baxışlar müəyyən olunması, süni intellekt ekosistemi haqqında cəmiyyətin maarifləndirilməsi, ölkədə bu sahəyə olan marağın artırılması, təşviq edilməsi, gələcək nəsillərə iqtisad seçimində mesajların ötürülməsidir.